Salam istəyir, Fronel TV izləyiciləri. Bugündən etibarən artıq ölkədə və bölgədə baş verən xəbərlər barədə sizləri məlumatlandıracaq. Və ən əsası isə biz xəbərdarın özündən alıb prinsipləşdirəcəyik. Verdiyimiz xəbərlərdə isə heç bir şərt və heç bir əlavə verməyəcəyik. Odur ki, bizləri izləməkdə davam edin. Elə bugünkü bu əsas mövzumuzun da, yəni xəbərlər proqramımızın da ilk buraxışında ölkə gündəmini cəhd edən bir sıra məsələlərə aydınlıq gətirmək istəyirik. Qısa olsa da ilk olaraq yəni Aqil Məhərrəmov məsələsinə və bundan sonra isə Gəncə Nəqliyyat Departamentində baş verən qanun pozuntuları və Əli Kərimovun Azərbaycan Xalq Partiyasının sədri Əli Kərimovun həbsi ilə bağlı daxil olan məlumatlar sizlə görüşmək istəyirik. İlk öncə dediyimiz kimi Aqil Məhərrəmov məsələsinə qısa da olsa münasibət bildirmək istəyirik. Təəssüflər olsun ki, kronlar arasındakı olan mübarizə artıq iri boynuzlu, yəni məmurların vurulmasına qədər gəlib çıxdı. Çünki bir neçə minlik böyük bir müəssisənin rəhbərinin, təhsil müəssisəsinin rəhbərinin vurulması bu heç də elə belə, yəni sıradan görünən bir hadisə deyil. Təəssüflər olsun ki, bugün hakimiyyət daxilində baş verən bu daxili qruplaşmalar arasında olan mübarizə artıq bir müddətinə çatıb. Əldə etdiyimiz məlumatlara əsasən elə Aqil Məhərrəmovun da vurulması bununla bağlıdır. Və yayılma məlumatlara inancaq yerinə təyin olunan kadrda birinci vice-prezident Mervan xanımın, Mervan Əliyevanın bacısı Nərgiz xanımdır. Və yəqin ki, sizlərə də məlumdur ki, Aqil Məhərrəmovun, yəni sadəcə bir sözlə işdən çıxarılması da mümkün idi. Sadəcə olaraq qılan daxili mübarizə o həddə çatdı ki, artıq Aqil Məhərrəmovun sadə yolla işdən uzaqlaşdırılması deyil və Aqil Məhərrəmovun bu cür, belə deyək, biabırçı bir şəraitdə işdən uzaqlaşdırılmasına nəticələndi. Və biz bu məlumatı alandan sonra yəni internetə qısa dolaşdırma apardıq və məlum oldu ki, Abel adlı yəni şərab içkisi hələ 1988-ci ildə İspaniyada yəni iki nəfərin iştirakı ilə yaranmış və bu iki nəfərin ikisi də İspan vətəndaşıdır və çox böyük bir qısa müddət kəsiyində böyük uğurlar əldə etmiş insanlardır. Və bu gündə həmin o biznesin yəni bütün dünyada tanınmış bir brendə çevrilməsində bu iki nəfərin, yəni ərlə arvadın böyük əməyi olur. Və bunu da Aqil Məhərrəmova calayan kəslər özləri də bilirlər ki, bu sadəcə müftdən başqa bir şey deyil. Biz heç də Aqil Məhərrəmova, Aqil Məhərrəmov kimi vurulan məmurların tərəfində dayanma fikrində deyil. Çünki bizi tanıyanlar bilir ki, ölkədə baş verən bütün korrupsiya və rüşvət hallarında istənilən bir məmurun vurulması və ya istənilən bir məmurun yerinin dəyişdirilməsi ilə nə isə düzəltmək sadəcə gülüşdə olacaq bir haldır. Bunu dəyişmək üçün bu hakimiyyət bütövlükdə siyasi sistemi dəyişmək. Və siyasi sistemi dəyişdikdən sonra isə təbii ki, burada baş verəcək hadisələr artıq müsbətə doğru yönələcək. Ancaq göründüyü kimi bir korrupsiyonel məmurun işdən uzaqlaşdırılması və digər bir korrupsiyonel məmurun işə gətirilməsi ilə nəticələnən bu cür yer dəyişmələr sonda yenə əhalinin, yəni məmləkət sakinlərinin üzərinə yüklənir. Bütün bunları nəzər alaraq bizlər, yəni bu məsələdə müəyyən qədər cəmiyyətin mövqeyinin olmasını istərdik və bununla bağlı ilə biz bu proqramımızdan öncə də müstəqil partiyalar Pənah bəylə söhbətimizdə də məsələ aydınlıq gətirdik. Yəni, tək bircə faktı sizin nəzərinizə çatdırmaq istəyirəm ki, nəinki tutaq ki, rektorlar, nəinki böyük
şirket rehberleri, büyük müessese rehberleri, istenilen bir küçük memuru kadrosu olsun, onun bilgisinin olması heç kəsə çirk deyil. Elə, yəni, təkcə bir farklı nəzərdə satırım ki, Texnologiya Universitetində çox, yəni, üzən aparılan bir araşdırma nəticəsində büdcədə mənətlənilən vəsaitin demək olar ki, 100 minlərlə manata artıq keçdiyi barədə məlumatlar da dedik. Amma təəssüflər olsun ki, bugün həmin müəssisənin, təhsil müəssisəsinin rektoruna bir töhmət verməklə və eyni zamanda cinayət işinin başlanması ilə bağlı, cinayət təqibinə bağlıdır, bu müddətdə belə bu məsələnin rəhbəri yenidir, yerində qalaraq töhmətli işlərini davam etdirməkdədir. Buradan görünür ki, Ağrı Məhərrəmovun vurulması heç də yəni, korrupsiya, rüşvət və ya şərab biznesi ilə bağlı deyil. Bu sadəcə klanlar arasında mübarizənin bir həddidir. Belə demək mümkünsə, artıq mübarizənin başlandığı əvvəlcədən də məlum edir və mətbuatda yazılanlardan belə məlum olurdu ki, Nərgiz Paşayevanın bu Ali Təhsil Ocağının başına gətiriləcəyi artıq labudur. Və əgər nəzərə alsaq ki, Bakı Dövlət Universitetinin gələn yüzilliyidir, hər halda bunu da əsas kimi götürüb elə ailənin öz yaxın ətrafında, yaxın əllərdə cəmləşməsinə bir şərait yaratılması üçün atılan bir adım kimi də hesab etmək olar. Yəni, qısa olaraq, Abir müəllimin məsələsi ilə bağlı gündəmlə başladı. Amma təəssüflər olsun ki, bu belə məsələlər, yəni vurulmalar, belə tutaq ki, işdən çıxarılmalar, belə o məmurların bir-bir sıradan çıxarılması heç də elə belə olay deyil. Yəni, bundan öncə də Sosial Təminat Naziri Səlim Müslümovun işdən uzaqlaşdırılması və əgər nəzərə alsaq ki, dövlət başçısı bir neçə ay ondan öncə Səlim Müslümovu illik yekunları ilə bağlı müşavirədə xeyri təriflədi və bu tərifdən sonra isə ani olaraq Səlim Müslümovun vəzifədən uzaqlaşdırıldı. Burada artıq yəni, bu klanlar daxilinin mübarizənin belə deyək, müəyyən həddində, həddini artıq aşdığı barədə də məlumat vermək heç də, yəni, qələtə yol verdiyimizi demək deyildir. Bütün bunlarla bağlı artıq, yəni, ABL və ABL kimlərinin vurulması artıq bir daha digər məmurlara, digər o vəzifə sahiblərinə görk olmalıdır ki, onların yığdıqları və o milyonlar üzərində oturduqları heç də onların evlərinə məxsus deyil. Onlar sadəcə onlara o icarəyə verilmiş obyektlər kimi lazımdır. Bu gün sən işlədirsən, sabahsa lazım oldu, başqa bir yoldaş, başqa bir məmur gəlib onu işlədəcək. Yəni, bütün bunların hamısı bir əzə cəmləşir. Və əlin kimi olduğu isə artıq hər kəsə məlumdur. Bütün ölkədə olan baş verən bütün bu hadisələrin fonu yəqin ki, hakimiyyət daxili qruplaşmalarının mübarizəsinin nəticəsidir. Abir Məhəmmədovdan bağlı məsələyə yekun vurub, mən hələ Abir Məhəmmədovun müəssisəsindən çox-çox küçük olan bir müəssisə barədə, yəni mənfəndən 100 minlərlə manat barədə sizlərin məlumatlandırmaq istəyirəm. Bu isə Gəncə İclas Ümumiyyəti yanında fəaliyyət göstərən nəqliyyat departamentidir. TTV-yə daxil olan məlumata görə bu adı çəkilən müəssisədə 100 minlərlə manat pulun təkcə dövlət büdcəsindən mənimsənilməsi faktı aşkar olunub. Belə ki, verilən saxta fərqlənmə nişanları, yəni taksi sürücüsü və eyni zamanda iri tutumlu avtobuslara paylanılan nəqliyyat departament tərəfindən paylanılan bu saxta şəhadətnamələr nəticəsində büdcəyə 100 minlərlə manat ziyan dəysə də təşkilat olsun ki, buna heç bir reaksiya verilmir. Ölkədə fəaliyyət göstərən və yəqin ki, bir müddət bundan öncə yazdılar, biz ölkədə rüşvət və korrupsiya bağlı yazılar yazılında bizi az qalırdılar vətən xainliyinin nəticəsində. Ancaq sonradan özləri məcbur olub bir korrupsiya qarşı mübarizə idarəsi yaradılar. Ancaq korrupsiya qarşı mübarizə idarəsi korrupsiyanı 50 manat civarında ölçür. Yəni 50 manat rüşvət alan bir həkimin
veya 20 manat rüşvet alan bir hakimin hakkında cinayet işi, bir belediye serdiğinin, belediye kişinin hakkında cinayet işi kaldırılan ve aylarla üstündeki aparılan cinayet işleri var ki, təsdiqlər olsun ki, bunlar artıq 100 minlərlə manat mənimsənilən bir dövlət müəssisəsinə yəni şamil edilmir. Buradan da belə görünür ki, ölkədə rüşvət yalnız 50 manat civarındadır və bundan yuxarı olan məbləğlər isə hər halda şirinlik və daha böyük məbləğlər isə hörmət hesab edilmiş. Bunu biz elə parlamentin üzvü və bir zamanlar Ramiz Mehdiyevin sağ qolu sayılan Gülər xanım olayında da gördük. Yəni ki, Gülər Əhmədova olayı hər kəsin yadından çıxmayıb, çünki bu çıxarsız olaydır deyil. Təəssüflər olsun ki, bir daha təkrar etmək zorundayım, həmin orqanlar bu məsələyi gözləyirlər. Ən maraqlı hal isə yəni, müəssisə rəhbərinin, yəni, işçilərinin və eyni müəssisə rəhbərinin tapşırıqlarına əməl, canbaşla əməl edən işçilər bunu yəni, çox həvəslə və yuxarıdan verilən göstərişdir deyə biz bunu edirik. Yuxarıdan verilən göstəriş dayanacaqsa, biz də bu işlərimizi dayandıracaq deyə bizə cavablar verilir. Və verdiyimiz sorular və eyni müraciət etdiyimiz insanlarsa, bir qayda olaraq bizdən qaçırlar. Çünki bu məsələnin ictimailəşməsinə imkan yaratmıyor. Bizlərin isə borcluq məsələləri ictimailəşdirmək və yəqin ki, bunu Vergilər Naziri Mikayət Cabbarovun və eyni zamanda Baş Prokuror Vakil Qaralovun vətəndaşlarla görüşündə bu məsələni bir daha qaldırıb və bu məsələnin ətrafında yəni onların da öz araşdırmalarında olaraq təqdim edib yəqin ki, onların da mövqeyi istiləri çatdıracaq. Üçüncü, yəni ölkədə gündəmi dəyişən bir məsələ isə Əli Kərimin, yəni Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Bəyin həbsi ilə bağlıdır. Əli Kərimin həbsi birbaşa nəinki dolayısıyla elə dövlət rəhbərinin özünə yəni görünən bir addımdır. Çox təəssüflər olsun ki, klanlar artıq elə səviyyədə mübarizə aparırlar ki, bütün bu mübarizənin bir pik nöqtəsi var, o da dövlət başçısı üzərində cənlənir. Belə ki, İlham Əliyevin yəni alternativ görməyərək, yəni İlham Əliyevin bu hakimiyyətində olan insanların alternativ fikrə və alternativ sözə artıq qıcıq yaratdığı və nəinki qıcıq, hətta düşmənçilik mövqeyi yaratdığı artıq hər kəsə məlumdur. Bu barədə biz dəfələrlə yəni, verilişlərimizdə məlumat vermişik və bugün də bu xəbəri paylaşmaqla və sizlərlə paylaşmaqda məqsədimiz olur ki, bu artıq birbaşa dövlət başçının özünə yönəlmiş bir addım idi. Yəni ki, həmin Abel Məhərrəm olayını həzm etməyi mümkün olmayan həmin o klan artıq İlham Əliyevə bu məsələləri yönətməklə və beynəlxalq təzili Azərbaycan dövlətinə yönətməklə bu məsələdə müəyyən tarazlıq gətirmək istəyirlər. Yəni, Abel Məhərrəm o məsələsini gündəmdən çıxarıb, Əli Kərimin məsələsini gündəmə gətirməklə və gündəmi zəbt etməklə bu məsələyə müəyyən qədər sonluq vermək istəyirlər. Hər halda Əli Kərimin həbsi və Əli Kərimin sonradan 2500 manat miqdarında cərməklə həbsdən azad edilməsi bir daha bu klanların mübarizəsinin heç də elə-belə olmadığı barədə qənaətə gəlməyə əsas verir. Yəqin ki, bu dövlət başçısına çatdırıldı və dövlət başçısı artıq beynəlxalq təzirlərin gücləndiyini hiss edərək bu məsələnin müsbət mənada yəni müsbət həll edilməsinə göstəriş verir. Bütün bunlarla bağlı, yəqin ki, bizlər sizlərlə hər həftədə bir neçə dəfə olmaqla bu gündəm barədə məlumat verəcəyik və eyni zamanda elə indi TTB-yə daxil olan məlumat əsasən Gəncə şəhərində bir bina partlayıb və həmin binada yəni, ölüm hadisəsində olduğu barədə məlumatlar daxil olub. Elə biz bu proqramdan durub həmin məsələnin araşdırılması ilə bağlı deyilən ünvana gedəcəyik. Hər halda bu barədə də gələn
haber programlarımızda sizlere malumat vereceğiz. Bir de mümkünse sizden bir kahşimiz var. Yani bu hem kahş hem de aynı zamanda bir vatandaş borcu, vatandaş talebidir. Tek olan talebimiz ve kahşimiz de sizlerin etrafında baş veren bütün ve ümumiyyətlə cəmiyyəti maraqlandıran ve cəmiyyətə lazım olan ve aynı zamanda ictimailəşməsində yani məqbul saydığımız haberlerin bizlerle görüşmənizdir. Biz de bu haberleri haber programlarımızla yani ictimailəşdirməkdə sizlere yardımcı olaq ki, en azından hakimiyyət nümayəndələri bu haberler hakkında sonradan deməsinlər ki, bizlərin məlumatı olmayıb, bizlərin məlumatı olsaydı, bu barədə biz qəti tədbir görərdik. Elə bu xahişimizdə də proqramımızı yekunlaşdırırıq. Xüsusilə Tural TV cümlətləri səndir.